Polşanın paytaxtı Varşava şəhərində Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyinə həsr olunan forum keçirilib. Forum iştirakçıları əvvəlcə Varşavada Azərbaycan Xalq Cümhuriyyəti dövrünün hərbi xadimləri general leytinat Maciej Sudeman Bəsulkeviç və polkovnik Vəlibəy yadigarın xatirəsinə ucaldılan abidən ziyarət ediblər. Azərbaycan-Polşa münasibətlərinin rəmzinə çevrilən bu abidə önündə çıxış edən gənclər Polşa cəmiyyətinə sülh və dostluq mesajları veriblər. İki ölkə gənclərinin bundan sonra da birgə fəaliyyətinin vacibliyini vurğulayıblar. Sonra Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyinə həsr edilən Azərbaycan-Polşa münasibətləri, tarixi, mədəni və strateji tərəfdaşlıq əlaqələrində iki ölkə gənclərinin rolu mövzusunda forum keçirilib. Polşa-Azərbaycanlılar Birliyinin sədri Cavit Zenalov bildirib ki, cəmiyyət övründə olduğu kimi indi də Azərbaycan və Polşa xalqları arasında dostluq münasibətləri mövcuddur. Bu münasibətlərin inkişaf etdirilməsində gənclərin üzərinə böyük yük düşür. Forumda çıxış edən Polşa Elmər Akademiyasının üzvü professor Pavel Oljevski ölkəsinin Azərbaycanla əlaqələrə önəm verdiyini bildirib. Azərbaycan Demokratiya və İnsan Hüquqları İnstitutunun rəhbəri Əhməd Şahidov Xalq Respublikasının tarixində Polşa və Poliak xalqının mühüm yer tutduğunu deyib. Bildirib ki, ötən əsrin əvvəllərində Azərbaycanda məskunlaşan Poliaklar hər ikilə ölkənin tarixində silinməz izlər qoyublar. Polşa və Azərbaycan bu gün də strateji tərəfdaşdır və iki ölkə arasında həyatın müxtəlif sahələrində mühüm əlaqələr mövcuddur. Forumun sonunda Polşada yaşayan və təhsil alan Azərbaycanlı gənclərin iki ölkə arasında münasibətlərin inkişafına verə biləcəyi töhfələrlə bağlı müzakirələr aparılıb. On the 28th of May 1980